Bismillahirrahmanirrahim. Hər dəfə Ramazan ayı, mübarək Ramazan ayı gəlməmişdən öncə Peyğəmbərə istinad verilən, Peyğəmbərə nisbət verilən bir hədis ünvanlanır və yayılır ki, hədis də bundan ibarətdir ki, hər kəs Ramazan ayının gəlişini bir digərlərini xəbər versə, bir-birlərinə bölüşsələr, xülasa cənnətlə müjdələnir. Belə bir ünvanda hədis yayılır. Amma qeyd edeyim ki, Ramazan ayının ümumən hər bir ayın başlanğıcının sübut olması şəriətimizdə mövcuddur. Alimlərimiz arasında iki cür fikir var. Bəzi alimlər ayın birinci gecədə gözlə görsənməsini qeyd edirlər. Ayı adi gözlə görməlisən ki və təyin etməlisən ki, bəli, sabahdan mübarək Ramazan ayı daxil oldu. Bəzi alimlər isə deyirlər ki, vacib deyil, ayı adi gözlə görəsən. Hər hansı bir cihaz vasitəsilə də ayı görsənsə, Ramazan ayı daxil olur. Elə bu səbəbdən də biz hər hansı bir ayın, xüsusən də Ramazan ayının daxil olmasını qabaqcadan heç vaxt bir-birimizə xəbər verə bilmərik. Ancaq bir ayın axırını bitdikdən sonra və digər ayın, mübarək ayın ayı görsənəndən sonra, biz ayı gördükdən sonra və xəbər verə bilərik ki, həmən bu ay daxil olub.